Esselamun Aleyküm. İnşallah kendimize gedirik. Arılara baxmağa. Növbəti baxış keçirdəcəm. Kəndə gedən yolumuzdur. Gözəl mənzərəli. İsmailli rayonu çox gözəl rayondur. Kəndləri çox gözəldir, səfalıdır. Ən əsas da insanları çox mehriban, qonaqpərvər, çox gözəl insanları var. Təbiəti kimi gözəl, mülayim, həlim. الذين يؤمنون بالغيب ويقيمون الصلاة ومما رزقناهم ينفقون والذين يؤمنون بما أنزل إليك وما أنزل من قبلك وبالآخرة هم يوقنون أولئك على هدى من ربهم وأولئك هم المفلحون إن الذين كفروا سواء عليهم أأنذرتهم أم لم Arıçılar burada məskən salır, çünki bura arıçılıq üçün çox möhtəşəm bir yerdir. Kəndimiz meşənin qırağındadır, meşəli ərazidədir. Arı pətəklərimiz də orada. يخادعون الله والذين آمنوا وما يخدعون إلا أنفسهم وما يشعرون في قلوبهم növbəti arıçılar. ولهم عذاب أليم بما كانوا. Baxın, arıçılar nə qədər əziyyət çəkir. Arıları daşıyırlar, aparırlar, maşın tuturlar, pul xərcləyirlər, iş görürlər, zəhmət çəkirlər. Elə olur, xəstəlik düşür, arıları müalicə edirlər. Elə vaxt olur, ana arılar ölür, tərəf olur, onların yerinə yeni ana arılar gətirib qoyurlar. Baxın, nə qədər əziyyət çəkirlər bu arıçılar. Baxın, bu qədər əziyyət. Daşıyırlar kətdən kəndə, dağdan dağa, çaydan çaya. Yəni sözümün canı nədir? Bu əziyyətli bir işdir. Asan bir iş deyil. Təbii bal əldə etmək üçün əziyyət çəkmək lazımdır. Əlbəttə ki, arı ilə bərabər. Bu ki, insan işi deyil axı, bu arının işidir. Deməli, insan da arıya qoşulur, arıya yardım edir. Amma çox əziyyətli və çətin bir işdir. Elhamdülillah, həmd olsun Allaha. Bugün baxırıq ki, 4 kilo bal alana 4 kilo da bal hədiyyə edəcəklər. Və yaxud baxırıq ki, balın kilosu 15 manat. Bu mümkün olan bir şey deyil. Dostlar, bu mümkün olan bir şey deyil. Mən həmişə deyirəm, ya bu insanlar arıya hörmətləri yoxdur. Arıya hörmət eləmirlər. Ki, arı bu qədər işləyir, əziyyət çəkir.
ya da bu insanlar özlərinə hörmət eləmirlər. Söhbət qiymətdən getmir. Söhbət yəni bu qədər əziyyət, əzabdan sonra, bu qədər xərcdən sonra burada böyük bir xərc var. Rasxot var. Sən necə bu balın 4 kilosunu üstünə də 4 kilo qoyub verirsən 100 manata, belə çıxır ki 12 manata kilosu bal satırsan. Bunun sirri başqadır. Düzdür, əlbəttə ki, heç kimin babalısını yumaq istəmirəm, heç kimə şər də atmaq istəmirəm, heç kimə böhtan da atmaq fikrim yoxdur. Amma burada belə çıxır ki, 10 manata, 12 manata, 15 manata kilosu satılan balın arıları öz həyatyanı sahələrindən kənara çıxmayıblar. Heç onların yeşiklərini 1 metr belə bir yerdən götürüb o bir yerə qoymayıblar. Belə çıxır ki, bu arılar heç yerə getmədiklərinə görə də bunlara nə gənə düşüb, nə bit düşüb, nə bunlar xəstələniblər. Yəni bu arılar və onların yeşikləri, evləri deyək, yerindən belə tərpənməyib, özləri də öz ərazilərindən kənara çıxmırlar. Söhbət nədən gedir? Söhbət şirədən gedir. Şirə verməkdən. Bu illəri bilirsiniz ki, yağışlı havalar keçdi. Nə qədər yağış yağdı, arılar işləyə bilmədi. Yağışlı havada arı işləyə bilmir. Havalar sərin olanda nektar gəlmir. Nektar gəlməyəndə bal olmur. Amma bəziləri may balı, artıq iyunun əvvəli may balı satır, may balı süzür. Hardan süzürsən bunu? Hardan tapdın sən bu nektarı? Bu yağışlı havalarda, bu soyuqlu gecələrdə arı bunu hardan yığdı, gətirdi? Demək ki, burada saxtalıq var. Konkret demirəm kim, nə, amma saxtalıq var. Burada rahatlıq var, rahatçılıq var. Demək ki, arı pəsəx yeyir, şirə yeyir, evində oturub kənara da çıxmamaq şərti ilə yeyir, içir, verdikləri yemi, oradan da balı qoyur. Nə əziyyəti var, nə çətinliyi var. Elə onu da 5 manatdan da 6 manatdan da satmaq olar. Haftaboy. İnsan belə bir fitrəti var ki, insanın. Hər bir insan öz əziyyətinə qiymət verir. Yalnız səfeh adam öz əziyyətinə qiymət verməz. Hər bir insan öz əziyyətinə qiymət verir. Burada barama üçün tut yarpaqları yığırlar. Deməli, əziyyət çəkməyiblər, əziyyətləri olmuyor. Utanmaz, çıxıb orada sürfəli 4 ilin, 5 ilin qara ramkalarını göstərirlər ki, internetdə balımız var, bal süzürük. Necə olar ki, sən əziyyət çəkərsən, bu qədər xərcin çıxa, bu qədər əziyyətin gedə, sənin o arının balalarına, sürfələrinə yazığın gəlmir. Yəni, heyfin gəlmir ən azından ki, bu sürfəli çərçivələri mən niyə məhv edeyim ki, onların hər biri bir arıdır. Bu artıq zülümdür, bu artıq əzabdır, o balı gətirən arı olan neymətə. Göstərirlər, adamın ürəyi ağrıyır. Götürür çərçivəni, yarısı sürfəli, üstündə biraz bal, onu gedib kəsir, sıxır, süzür. Utanmaz. Biz elə sürfəli çərçivələri qoruyuruq, saxlayırıq. Onların balalarının çıxmasını gözləyirik ki, arımız artsın, ki, həyat pətəkdə davam eləsin. Bu zülmkarlıqdır. Ona görə də, əziz dostlar, mən təzə arısı olsam da, artıq daha neçə ildir bununla maraqlanıram, məşğul oluram, oxuyuram.
Bir-iki yeşi ilə hazırlaşmışam, gəlmişəm bu günə. Tövsiyəm odur ki, 2 yolu var bunun. 2 yolu var. Mən demirəm ki, bal bahalıdırsa deməli yaxşı baldır. Onu da demirəm. Amma 2 yolu var, qardaşlar. 2 yolu var. Bir yolu odur ki, balı tanıdığınız adamdan alın. Ki o adamı tanıyırsınız. Ki o adam harama əl qoymaz. O adam Allahdan qorxur. İndi elə insan var, ibadətdə deyil, bir karmadan qorxur. Yəni mən haram iş görərəm, pislik eləyərəm, mənə qayıdar. Ən azından heç olmasa qorxan bir insan olsun. Yəni Allahdan qorxan bir insan olsun. Yəni elədiyinin əvəzinin ona qayıdacağını təyin eləyən, yəqin eləyən bir insan olsun ki, bəli, ondan gedib rahat şəkildə bal ala bilərsiniz. İkincisi də odur ki, kim ki öz zəhmətinə qiymət vermir, məhsulunu çölə atır, gördüyü işi ucuz tutur. Mən deyərdim ki, görmədiyi işi. Əslində görmədiyi işi deyərdim. Onlardan uzaq durun. Bugünkü gündə adi bir ana arı, şah arı 30-35 manat civarındadır. Bugünkü gündə yağışlı havalarda arıların azalması müşahidə olunur. Xəstəliklərin yayılması müşahidə olunur ki, bu da arıçı üçün böyük bir əzab əziyyətdir. Çətinlikdir, sıxıntıdır. Ramkalar alınır, çərçivələr alınır. Çərçivələrin mumu alınır. Onlar onun üstünə toxunulur. Bunlar hamısı işdir, əziyyətdir. Yeşiklər təmizlənir. Təzə yeşiklər alınır, köhnələr utilizasiya olur. Yəni bilməyənlər üçün demək istəyirəm ki, arıxananın öz çıxacağı var, öz rasxodları var, öz xərcləri var. Əlbəttə ki, həm fiziki, həm mənəvi, həm də maddi. Bu qədər əziz izləyicilər, əziz dostlarım, qardaşlarım. Yəni əsl vəziyyət budur. Kəndimizə çatmışıq, inşallah gedirik arılarımızın olduğu yerimizə, torpağımıza. Çatırıq, az qalıb. İnşallah gedib arılarımızı, yeşiklərimizi yoxlayacağım, baxacağım. Görün vəziyyət nə yerdədir. Kəndimizin küsükləri. İnşallah çatırıq, az qalıb. Ay maşallah. Sen git. Kənd cəmaatı çalışqan olur, işləyirlər, ot biçirlər, heyvandarlıqla məşğuldurlar. Kəndimizin cəmaatı gözəl cəmaatdır. Çox mehriban, qonaqpərvər, insansevər. Bugün bütün yolu çəkmək fikrinə gəldim. Həm də biraz söhbət eləmək fikrindəyim. Salam əleykum. Bizim yerimiz, arı olan yerimiz, yəni torpağımız meşəyə tam yaxındır. Kəndin
çıxacağındadır. Meşə ərazisindədir. Bitkilərin, güllərin, çiçəklərin çox olduğu bir ərazidədir. Əslində belə ərazi olmalıdır. Ya qaratikan kollarının çox olan yeri, ya da ki, meşə qırağı, ona cürbəcür deyirlər, yəni rusca raznobraziya deyirlər. Ən yaxşı bal da elə qarışıq baldır. Yəni bu günə kimi yediyim, izlədiyim, maraqlandığım balların içində ən yaxşı bal qarışıq baldır. Qarışıq bal hamısından yaxşıdır. İndi insanlar var, zövq məsələsi var, dad məsələsi var. Ondan heç kim mübahisə edə bilməz. Heç kimin mübahisə obyekti deyil, hərənin bir ağız dadı var. Mən qarışıq bal xoşlayıram. Ən yaxşısı da arının gətirirdiyi həm tünd bal, həm açıq rəngli bal qarışıq olanda. Bir pətəyə gətirir, həm tünd balı, həm ağ balı vurur. Qarışıq olur, onu mən lap çox xoşlayıram. Ən çox xoşladığım da tünd baldır. Açıq bal yüngül olur, yüngül olur. Səhər qəlyanaltılarda, yeməklərdə çox gözəldir. Amma yenə də mən tünd bal xoşlayıram. Tünd balın həm dadı, həm ağırlığı başqa şeydir. Yəni onun müalicəvi necə deyirlər, təsiri də böyükdür. Bütün bal yaxşıdır. Hər bir bal özünə görə yaxşıdır. Hər bir balın da müalicəvi təsiri var. Elə bir bal yoxdur ki, əlbəttə ki, o pesok balından danışmırıq. Onu qoymuşuq qırağa. Hər bir balın gözəl, təsir edici, müalicəvi xüsusiyyətləri var. Gəlib çatdıq. İnşallah indi mən düşüb hazırlaşacağım və davamını çəkəcəm. Gəlib çatmışıq ərazimizə. Məzamələrimizi götürürük və gedirik inşallah. Belə bir iş yeşiyimiz var. Gedirik inşallah arıların yanına. Ya Allah. Deməli gəlib çıxdıq. Ətrafı göstərim. Arılarımız burada. İndi bunları yoxlayacağıq inşallah. Təəssüf ki, tək olduğuma görə bunları yoxlamağımı çəkib göstərə bilməyəcəm. Amma bax belə. Ya Allah, bismillah. Bunlar indi hamısı çıxıb mənə baxırlar. Bacardığım qədər çəkiliş eləyim. Ramkaların arasından mənə baxırlar, mənə nəzarət edirlər. Deyirlər, bu yenə gəldi, yenə açdı buranı. Nə istəyir bu bizdən? Baxırlar mənə. Da bizim ana arımız. Ana arımız gəzir.